Rusiya silahlı qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və hərbi texnikasının sayı məlum olub. Yeni xəbər xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 31.250 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1.286 ədəd tankı, 3.340 ədəd zirehli döyüş maşını, 690 ədəd artilleriya sistemi, 207 ədəd riyasi, 96 hava hücumundan müdafiə sistemi, 211 ədəd hərbi təyyarəsi, 176 ədəd helikopteri, 2.395 ədəd nəqliyyat vasitəsi və avtoça, 13 ədəd gəmi kateri, 551 ədəd dronu, 125 qanadlı raket və 53 ədəd xüsusi texnikası məhv edilib. Hatırladaq ki, Rusiya 2014-cü ilin fevralında Ukraynanın Kırım Muxtar Respublikasını ilhaq edib. Bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlara başlayıb. Nəticədə Donetsk və Lugansk vilayətlərinin böyük hissəsi separatçıların nəzarətinə keçib. Döyüşlər Ukraynanın silahlı qüvvələri və Rusiyanın dəstəklədiyi qondarma Donetsk və Lugansk respublikalarının silahlıları arasında gedib.